Əlhüsət Kərim yazır ki, İllər keçir pillə-pillə, Allaha doğru qalxıram. Ruhum vücudla üsyanda, Dinclik üçün darxıram. Həmmişə var olub dünya, Ömürdəki qısa röya, Röyamı danışıb suya, Kövrəlirəm, karxıram. Gəda taxta çıxır tatsız, Güclüdən bac alır gütsüz, Aləm qalıb mat, əlatsız, Çarə tapılmır, baxıram. Çoxu həyat sürür kefnən, Yaxınını yoxdur sevən, Çoxalıbdır adam yiyən, Köməkdəki yox çağıram. Çətinləşib haqqın yolu, İnsaf yanıb, qalıb külü, Bu dünyadan üzü sulu, Getməyə yer axtarıram. Bu dünyadan üzü sulu, Getməyə yer axtarıram.